Növbəti hədisimiz Əl-Hədisu Sədis, 6-cı hədisdir. Ən Əişə rəziyallahu anha qaldı. Əişə rəziyallahu anha deyir ki: "Kāna yakūnu alayya al-ṣawm min Ramazan. Mənim də Ramazandan qəza oruçlarım olurdu. Bəzən, yəni qadınların normalıdır da, hər ay onların qəzaları olur çoxsunun. Fa mā astatī'u an aqḍiya illā fī Şə'bān. Mən də onun qəzasını ancaq Şə'banda eləyə bilirdim." Şabana kimi, yəni on qəzalı tutamırdım, ancaq Şabanda, Şaban da Ramazandan öncəki ayda da, ta ki ona kimi el, tuta bilmirdim qəzallarını, elə Şabanda tutar, tuturdum. Bu hədis demə-müxərrərinə görə rivayət edilib 1950-ci cədz istidir, Müslim rivayət edilib 1146-cı cədzdir. Və bu bu hədisdə ona dəlil var ki, ə, əgər vaxt darlığı yoxdusa, yəni Ramazana qədər qəzallarını tutup qutara biləcəksə, Qazanı gecikdirmək icazəlidir. Amma yaraşan odur ki, yaxşısı odur ki, üzür olmadan belə eləməsin. Ayşə namızın Peyğəmbər sallallahu əleyhi və səlləm məkanına görə üzr var idi. Çünki başqa hədisdə deyir. Başqa hədisdə deyir ki, Ayşə namız nəyə görə orucu gecikdirdiyini səbəbindirdi? Li məkəni Rasulillahi sallallahu əleyhi və səlləm. Peyğəmbər sallallahu əleyhi və səlləmə görə Peygəmbər sallallahu əleyhi və səlləmindən deyil, məkana görə. Deyir ki, "Li'annaha kanat ahabba nisa'ihi ilayhi." Çünki deyir o, Peygəmbər sallallahu əleyhi və səlləm ən sevimli qadın idi. Qadınlar içərisin ən sevimlisi idi. Ona görə, yəni Peygəmbər sallallahu əleyhi və səlləmin o məkanına görə, Peygəmbər sallallahu əleyhi və səlləmə görə, eee, qəzalarını tutub qurtara bilmirdi. Bəzən Şaban ayına qədər eee, uzadırdı. Yəni Şabanda tuturdu. Və Üzürsüz olaraq insanın üzürsüz olaraq qəzalarını digər Ramazana artıq keçirməsi, Ramazan belədir ki, bu, bu Ramazandan qəzası oldu. Öz önümüzə gələn Ramazana qədər qəzaları tutmayib. Qəzalar o Ramazandan da o tərəfə saxlamaqdır, icazəli deyil. Kiminç kim üçün deyir belə bir qəza varsa, o həm qəzasını etməlidir, həm də gecikdirdiyi üçün hər günə görə bir mud, bir mudda hardasa 750 qram e, miqdarındadır. 750 qram miqdarında nə eləməli? Kəffara etməlidir. Yəni e, yemək yedizdirməlidir. Bununla yanaşı şübhəsiz ki, onun daha tez tutması, qəzələrin daha tez tutması, daha üstündü, daha əfsəldir və bu bir moddunun da 750 qram olması Şeyx Binbazın yəni e, e, belə deyək ki, Şeyx Binbaza görə olan mən e, şey edirəm. Bir mod 750 qram, bir sa isə 3 litr miqdarında deyir. E, Şeyx Binbaz rəhiməhullah deyir ki, bir sa 3 litrdir. Bir mod da onun 1/4-i gəlir. Bu hədis də bu qədər.